Bu həyatda sənin can atdığın, arzuladığın nədir? Sən, bəli sən, sualım sənədir. Hər kəsin istəyinin nə olduğunu sənə deyimmi? Ölümsüzlük. Hansı insan ölmək istəyər? Gənc olmaq. Hansı insan qocalmaq istəyər? Rahat həyat. Hansı insan əziyyət çəkmək istəyər? Deməli, sənin istədiyin məhz cənnətdir. Cənnət budur. Ölümsüzlük, qocalmamaq, rahat həyat. Əbu Səid Əl-Xudri və Əbu Hüreyrə rəvayət edirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyib. Cənnətdəkilər cənnətə girdikdə bir carçı belə car çəkəcəkdir. Siz sağlam olub, heç vaxt xəstələnməyəcəksiniz. Siz yaşayıb, heç vaxt ölməyəcəksiniz. Siz gənc qalıb, heç vaxt qocalmayacaqsınız. Siz nimət içində olub, heç vaxt kədər çəkməyəcəksiniz.